Yevlaqda dəhşətli qəza baş verib. 3 nəfər ölüb, 1 nəfər yaralanıb. Hadisə rayonun Səmədabad kəndi ərazisində qeydə alınıb. Həmin kənddən Bakı-Qazax avtomagistralına çıxmaq istəyən minik maşını yol kənarındakı maneələrə çırpılaraq yolun digər tərəfindən axan kanala aşıb. Hadisə zamanı sürücü Famil Abbasov, sərnişinlərin Nuraniyə Hüseynova, onun əmisi qızı Günay Hüseynova dünyasını dəyişib. Daha bir qadın xəsarət alıb. Hadisə yerinə cəlb edilən texnika vasitəsilə minik maşını sudan çıxarılıb. Qəza nəticəsində dünyasını dəyişən Günay Hüseynovanın meydi hadisə baş verən ərazidən bir neçə kilometr aralıda tapılıb. İlkin məlumatlara əsasən qəzaya düşən şəxslər bugün toyu olacaq Nuraniyə Hüseynovanı gözəllik salonuna aparırlarmış. Dəhşətli hadisə də elə səhər saatlarında qeydə alınıb. Hər səhər idi, hava qaranlıqlı idi. Buradan gəldik ki, gəldi sürətindən, yüksək sürətindən, tormoz yemiş girdi bura. Qızım biri sağ çıxdı, bir nəfər elə bir gəlin ölüb, gəlin əmsi qız ölmüşdü, bir dəfə bir oğlan ölüb. Qeyd edək ki, qəzaya düşərək dünyasını dəyişən şəxslər qohum olublar. Faktla bağlı araşdırma aparılır.